Hoş gördük aziz dostlar. Halk hazırda Cəlilabad rayonunun Novruzalı kəndindəyik. Gəlmişik vətəndaşların çağırışına. Eşidə dinləyib bugün vətəndaşların narahat edilən problemlər nədən ibarətdir? Buyurun siz birinci özü təqdim edin, zəhmət olmasın. Uliyev ağalar müşəyib olur. Nə deyə bilərsiniz? Bu vətəndaş iddia edir ki, bu torpaq problemi, mən onu başa düşdüm. Siz aqsaqqal olaraq nə deyə bilərdiniz bu? Sizin kəndinizdə bu torpaqların problemi ilə bağlı. Tək bəs o vətəndaşdır, bu kəndin problemidir. Yəni bizdə bu 96-cı ildə islahat edib. İslahat edəndə düzdür, orada cənab prezident o vaxt göndərmiş bizim fərman verib ki, qalxız və sapqozların islahatı. Orada da çünki əmlaka görə heç bir bu Azərbaycan rayonlarının heç bir yerində, yəni mən gəzirəm. Gəzən adamım, fırlanan adamım. Heç bir rayonda belə bir şey yoxdur kəndlərində. Bu kəndin torpağını o kəndə verəsiniz. Yəni sizin kəndinizin torpaqları başqa kənd sakinləri. Bəli, bəli. Hal-hazırda durduğumuz yeri Bayxanlı istifadə edir. Yəni Norzallı ərazisidir. Bu təpəyə qədər Norzallı ərazisidir. Hal-hazırda bu torpaqdan istifadə edən 100 hektardan yuxarı bizim kəndin torpağını alıb veriblər başqa qonşu kəndlərə. İndi də çıxıblar. Bizdə hələ bir heç bir çıxarışımız yox, qupçamız yox. Biri gəlib qupçam var, hə, bu yerin ortasına girib mənim. Bəs sizin niyə kupçanız yoxdur? Biz gedirik, hələ bizdə problem nədir? Zəbt var. Ondan sonra mənim şəxsən özümdə 6 hektar 96 sotka bizə torpaq pay veriblər. İndiki şeydə gəlib 3 hektar 30 sotka. Necə olan şeydir? Çünki orada torpaq, özdə bantet balım mənim üçüncü kateqoriyadır. Yəni torpağın bantetinə görə orada hektar söhbəti biraz artır da, çünki keyfiyyət söhbəti. Bəli, bəli, bəli. Tamam. Ona görə indi mən də ona görə nə yaxınlaşmamışam əmlak direktor xidmətinə. Yəni bir dəfə getdim, dedim budur, budur, dedim ki, indiyə qədər mən vergi ödəmişəm, subsidiya almışam. Və nə tər olub indi bu qanun çıxdı ki, harda çıxıb bu qanun? Harda göstərin də bizə bunu göstərin ki, bu torpaq kəsirlə gəlir. Yəni o torpaq o vaxt 330 nəfər əhalimiz var Nurdarlı kəndində. 549 hektar ərazimizdir. Onun 170 hektarı mal örüşü ayrılıb bizdə, güya sənəddə. Amma o yoxdur, cürbəcür adamlara bir. Üstəlik də, yüzdən də yuxarı yalan onlar ki, torpağımız qonşu kəndlərə paylanır. Bəs yaxşı, burada sual yaranır. O vaxtı bölüblərsə, bu günləri bu torpaq yenə də yerindədir. Də? Bu necə olur ki, iki qat azalıb? O sualı soruşmadınız ki, necə olur da? Bu, o vaxtı 6 hektar iddia etdiyiniz deyirlər. Bu günləri deyirlər 3 hektar. Neçə sudur? Çünki bu torpaq balacalaşır. 1180 hektar Bayxani arasında, yəni Səfəriyyə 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 gedir. Zəftə torpaq var. O zəft ilə də bağlı torpaqları kəsirlə verir. Və burada göstərməyib, bu Novruzalı ərazisidir. Bunu Bayxanlını göstərir. Çünki Bayxani ilə bir yerdə istilata getmişik. Amma bu günləri Novruzalı kənd sakinlərinin torpaqları başqa kənd sakinlərinin. Bəli, bəli. Novruzalı kəndin torpaqları qonşu kəndlərə paylanır. Məlik Qasım var, Bayxanlı var, Şötüylü var. Ondan sonra prospekti burada, bələdiyyə torpaqları ehtiyat burada. Hamısını Novruzalıya yerləşdirir. Şəhid ailəsi, qazi ailəsi. Yaxşı, bunları can qoyublar, bunlar haqqı var, planı var. Bizim də borcumuz da onların xidmətində duraq, onların qulluğunda duraq, dururuq da. Yəni, mənim özüm kənd təsərrüfat texnikam var, o şəhid ailəsinin, şumun, biçinin eləyirik. Bizim gücümüz səsanı eləyirik, bizim borcumuzdur. Onlar, Allah rəhmət eləsin bütün şəhidlərimizi. Allah cənab prezidentimizə can sağlığı versin ki, yəni prezidentimizin bu işdən xəbəri yoxdur. Neçə illərdir bu problem var? Bu problem, islahat gedəndən bu problemdir. Bu problemdir. Yəni, biz bunu cənab başçıya da demişik, başçı da deyib, müzələr ilə seriyin, vəsiqə ilə toplu göndərək bunu nazirə kamil etməyə görə orada nə göstəriş verəcəklər, nə eləyəcəklər. Hələ bax, bugünə qədər elə ildə gəlir, biri koordinat vurur, biri ölçü aparır. Bu nə məsələdir? Və bunu qutarır. 96 bu da 2025 gəlib çatır. Hələ bu yoluna qoyulmayıb. Başa düşdü. Olur, bu qədər əhalinin heç bizim sənəti yoxdur. Siz də özünüzü təqdim edin, zəhmət. Quliyev Ehtiram Ağalarovla, Norzalı kəndi sakini. Və necə olur ki, məsələn, bir qədər 6 min əhalinin heç birisinin sənəti yoxdur, elə bir insanların retkiliyyəti sənəti alır. O, haradan çıxır? Haradan qaynaqlanır bu sənəti? Mənim yoxsa, o vətəndaşın yoxsa, qeyrisin yoxsa, onun sənəti haradandır? Yəni,
İdiə edirsiniz ki, bəzi insanlar vardır ki, kupçu ilə gəlirlər, bəli, torpağa çıxarışırlar. Mənim çıxarışım var. Yəni, biz onda vətəndaş deyilik, biz kənddə yaşayırıq, bizim kəndin vətəndaşı olaraq bizə verməyə o kupçanı sənə verir. Yox, burada sual əslində yaranır ki, necə olur ki, bir vətəndaş kupçu ilə gəlir? Əgər o kupça almaq mümkündürsə, mən də alım onu. Çox hörmətli dövlət qurumları, əmlak məsələləri dövlət xidməti, o kupçanı əgər verirsinizsə bir nəfərə, bu kənd sakinlərə ümumilikdə verin. Yox, əgər o torpaqlarda problem vardırsa, zəbt vardırsa, onda o çıxarışı vermək ümumiyyətlə mən deyərdim düzgün deyil. Yəni, burada fərqləndirmək insanları lazım deyil. Bir kənd sakini torpağına sənəd ala bilmir, bir kənd sakini çıxarışla əlində gəlib deyilir ki, torpaq mənimdir. Bu insanları bu günləri narahat edən problem budur. Bu insanlar bu günləri rahat dolana bilmirlər. O problem ucubatında. Və əsas məsələyə siz özü təqdim edin, zəhmət olmasın. Nefsin, Norzalı kənd sakini nefsdir, ya, gəl Hüseyin ağa oğlu. Demək, əsas bütün sizin şikayətinizlə bağlı gəlmişik, daha ətraflı biraz... Bütün adiyyəti qurumlara müraciət eləmişəm. İdra hakimlə, riyyət xidmətinə, bütün yerlərə. Gedmişəm, deyirlər, sənin torpaqların zəhvdir, adıma torpağın yoxdur. Mən də deyirəm, mənim torpağım zəhvdirsə... Nə vaxt o problem çıxdı? Harca bir iki aydır, iki ay olar, iyi yıllar. Ondan əvvəl neçə ildir o torpağa əkirəmək? Bu gündən 27 yıl torpağa əkirəmək, hal-hazırda da. O torpağa subsidiya hansısa dövlət tərəfindən cəza alırdınız? Bak, kartı bu əlimdə burada. 2018-də kimi torpaq pulu almışam. Bu ilin çekləri, torpaq çekləri. Əgər yoxsa mənim torpağım, bunları dövlət... Vergi döydü. Bəli, vergi də, bəli, bak, vergi döydü. Amma bu ilin 2024-dün vergiləri var. 2024-dün vergiləri var. Bəli. İndi hal-hazırda deyirlər ki, sizin torpağınız yoxdur. Bəli, torpağı zəhvdir torpaqların hamısı. Deyilə zəhv yazılır. Bəs necə olur? Yaxşı, bu islahat vaxtı sizə neçə hektar torpaq verilmişdir? 4 hektar 20 sotka pay torpağım olub sənətlə, dokumentanı da axtın, dövlət axtı ilə. 1998-də dövlət axtlarını yığdılar. Heç kimdə, tək məndə bütün sovetindən yığdılar. Heç kimdə dövlət axtı yoxdur. İndi deyirlər, sənin dövlət axtın yoxdur, torpaqların zəhvdir. Yəni, zəhvdir, mən dedim, zəhv isə mənim pay torpağım verin, də yaxşı. Zəhv dövlətə məxsusdur, düzdürmü? Mənim pay torpağım, 7 nəfərin pay torpağım. Plus 2 nəfərdə silahata salmıyorlar. 96-də 2 dənə bazım burada qeydiyyatda olanlar, onları da qeydiyyatı salmıyorlar. Torpaq vermiyorlar ona. Hal-hazırda burada qeydiyyatdadırlar. Və belə deyək. Mehdiyin vədədə kəsilib verilir 45 sotka. 50 sotka da qonşumun, mənim elə qonşumdur. Onun torpağı. Qarşı tərəfin çıxarışı var sizin torpağınızda? Bəli, bəli, var. Bəli. 45 sotka, bəli, var. Mənim torpağımla kəsilib 45 sotka, ona arayışı var əlində, çıxarışı var, bəli. Yəni, yaxşı, onlar alıblarsa, siz niyə ala bilmişsiniz? Mənə vermiyorum, gedmişəm, belə zəhvdir torpaqlar. Onlarda zəhv deyil, sizdə? Bəli, res xidmətinə gedmişəm. Ta ki, izra kimlə kimi gedmişəm, elə sənin adına torpaq yoxdur, hamısı zəhvdir. Zəhvd eləmişsən torpaqları. Mən də deyirəm, adiyyəti qurumluyum, torpağım zəhvdir, mənim pay torpağım verin də. Hal-hazırda 7 nəfərim burada qeydə, 8-9 nəfəri hal-hazırda. Hələ islahatı verməyiblər, 2 nəfəri salmıyiblər islahatı o vaxtda. Amma 7 nəfərin torpağı hal-hazırda deyirlər, yoxdur. Bəli, yoxdur deyirlər, zəhvdir torpaqların hamısı. Qarşı tərəfdə gəlir, kupçı ilə gəlir, mən əkəcəyəm bura, traktoru çıxartdım, məni verdim məhkəməyə. Məhkəmədə də yəni qərar çıxartdı orada, hökm verdi, yəni budur da, yəni bu. Mən dedim, möhtərəm hakim, yəni nəyə görə ki, məsələn, bu belə olmalıdır, yəni bu axı, mən 27 bu torpağı əkirəm. Mənim öz, məcid məni öz yerinə qoysun, məcid müəllim o torpağı verər mənə, heç vaxt verməz, 27 əkirəm, əkirəm mən oradan, neçə elə, kənd şahiddir, bunlar hamısı şahiddir, mən oranı əkirəm, 27 illə. Deyirlər, yoxdur, sənin sənətin yoxdur. Ha, hər yerə gedmişəm, vermirlər sənə. Bu, ümumiyyətlə, çox maraqlı bir şeydir ki, Cəllabadda bu torpaq problemi bitmir ki, bitmir. Belə də göstərəndə Mehdi Məcidin nə qədər torpağı var özünün. Özün məktəb direktörü, nə qədər gəliri var. Mən heç yerdə işləmirəm. Bir dənə torpağa bağlayayım. Yəni, qarşı tərəf kupça, kimin əlində çıxarışı var da, o məktəb direktörü. Bəli, məktəb direktörü işləyir, Tahir, oğlu, Tahir müəllim, Tahir Mehdiyev. Yəni, bunu eləyəndə bizim bələdiyə və kənd sevətindir. İzra nümayəndəsi çıxışı ilə o torpaq ötülüb satılıb olaraq. Yox, çox maraqlıdır ki, yaxşı, sıravi belə kənd sakinlərdən, bir yerdə işləməyənlərin torpağına kupçası var, çıxarışı ala bilirlər. Yoxdur, heç kim bu kənddə kupçası yoxdur.
bizim kendisi, öz kendimden diyelim, hiçbir de kutu yoktu. Yoktu. Çıxarış var ama kutu yok. Bəs yaxşı, o çıxarışı hardan alıblar? Əgər siz vətəndaşlar ala bilmirsinizsə? Yani bu maraqlı yoldu da, mənə vermesi ona necə verdi yaxşı? Mən sadaladım ki, bizə torpaq o zəhvdə görə kəsirlə gəlib. Biz ona görə də yaxınlaşmır ola. Ya bunu düzəltsinlər, nə oldu? Mənim öz torpağımı sən ver qonşu kətlərə, mənim torpağımı azal. Mən islahat edəndə 9 başa idim, indi 25 başa. Heç bir yerdə də işləmirəm. Təqaçü də duyuram. Mən nə ilə yaşamalıyam? Yəni dolanışıq yeri... Ancaq bu torpaqdır. Və nə ilə dolanmalı o biz? Təsərrüfat kənd yeridir. Bu zavodumuz yox, fabrikimiz yox, ona bir şeyimiz yox. Ancaq bizimki bu əkin biçindir. Bir də bir iki dənə heyvan saxlayırıq. Bununla yaşayırıq. Onunla belə bizim indiyə qədər bu kəndin sakinləri nə rayon icra hakiminə, nə başqa bir yerlərə yəni bir şikayətçimiz olmayıb. Sadəcə torpağınızı əkirdiniz, dolanırız. Dolanırız, bəli. İndi düşüblər, bəli. Sən buranı şumlama, sən buranı eləmə, sən buranı eləmə, çıxarış al, filan eləmə. Çıxarışım mən 6.90-ı, indi mən 4.30-una nətər alım. Mən o silahata gedəndə 9 nəfər idim, bayaq dedim. İndi 25 nəfərəm. Hal-hazırda mənim nəvələrim bu dəqiqə səngərdə oturub yatıblar orada. Hərbi xidmətdədirlər. Mən onun yanına gedə bilmirik biz. Dedim, mən onu bir şey çatdırıb gedə bilmirəm ki, uşağıma dəyəm görəm, nətərdir, vəziyyəti nə yerdədir. Elə telefonla alo, bəlo, bəlləncək. Gördə bizə dedilər ki, adət qurma dedi, islahat bir dəfə olub 96-cı ildə. İslahat olub bir dəfə bitir. Bu islahatlar, yəni prezidentin qərarı yoxdur bunlar. Qərar verməli prezident, islahatlar bütün rayonlarda islahat edər də. Tək Norzəlinə məxsusdur, heç bir torba. Çox maraqlıdır, bu islahatlar neçə dəfə getməlidir? 2018-də məndə olan məlumata görə elektron sistemi oturanda... 96, 2003, 2007. 2018-də də elektronlu kadastro sistemi şeydi, ekranda... O koordinat vurmaqdır. Bəli. İndi də gəlməlidir güya yer köçütmə. Yerə görə oturtma da tutalım, mənim torpağım 3 hektarsa o 3 hektarı oturtmalıdır. Sürüşmə olmalıdır. Burada çıxan artıq torpaqlar yenə qonşu kəndlərə verilməlidir. Bunu bizim cənab başçımız da gəlmişdi burada. Səyyarı görüş keçirdəndə dedi o həmin artıq torpaqları o bələdiyyə, ərazi nümayəndəsi məşğul olsun o az təminatlı ailəyə, o gənc ailələrə müqavilə ilə, planla onlar şərait yaransın, onlar yaşasın, dolansınlar. Bəli, gözəl. Əlbəttə. Belə yanaşma xoşuma gəlir. Sadəcə o problem bugünkü günü həllini tapdı. Deməyinizmə, elə istəyib cənab başçımız olsun, istəyib hörmətli prezidentimiz olsun. Elə gəlib vətəndaşın yanında oturmayacaq ki, bu iş nə vardır? Məlum məsələdir ki, bələdiyyə vardı, icra nümayəndəsi vardı. Bu problemlərlə bağlı maraqlanmağa, yəni adəti üzrə... Bizdə hələ bu problem, bəli, 96-dan bugünkü günə qədər hələ gedir, hələ də gedəcək də. Adiyyatı qurumlar mənə dedi ki, yəni artıq torpağında olsan, yəni pay torpağında, onu sənə müqavilə bağlandı, bələdiyyə müqavilə, əkməlisən özün, başqasına verilməməlidir. Amma hal-hazırda sizin yer üzrə əkdiyim 27 ildə əkdiyim yer, bəli, çıxarış alırlar. Fakt qeyalım onu məhkəmədə də yəni təqdim elədi. Məcidim etdi. İndi hal-hazırda yəni bu illəri nə əkəcəksiniz, nə tər ailə özü dolandıracaqsınız? Taxıldı, bir də dinlədi. Taxıldı, bir də arpa, loxudu, yazdıq. Torpağız olmayandan sonra... Vermirlər, torpağı vermirlər. Bütün yerlərə gedmişəm, demişəm sözüm. İcra kimlə kimi, onun yeriyyət xidmətinə. O aşağıda var, nədir, oraya gedmişəm. Elə sənin adına torpağı yoxdur, zəbdir torpaqlar. Mən de deyirəm, mənim torpağım zəbdir, mənim pay torpağım yoxdur. 7 nəfərin pay bəlli torpağını mənə verirlər. Ən azı bu ailəni düşünmürlər. Bəli, heç yerdən gəlirmi yoxdur. Biz kəs öyrədən sənə, bağlarımız günə həsrətəm, hamısı qasıb gedir burada. Zəhət müəllim, bizdə belədir, zəhdi, biz onu yuxarıq, mən onu yaxşı başa düşünürəm, zəhd həyatiyanın içində olmalıdır. Talim vətəndaşın evi orada, buranı zəhd yazıb. Bayxanlıya buraya torpağı verilib, bayxanlılardadır, zəhd yazılıb. 1180 hektar Səfərəliyədə zəhvdə torpaq var. Və bu da mümkündür. O zəhvdə onun vətəndaşın mülküdür. Yəni onu sata da bilər, onu bağışlaya da bilər, onu tikinti də apara bilər. Niyə desəsə onun mülküdür o. İndi burada qalınıb ki, bu zəhvdə görə başlayıb cərimə ilə torpaq gəlməyə. Tutalım, normal götürdülər o vaxt 60 soğut bu Bayxanlı ərazisində. İndi salıblar 45 soğuta. Niyə? Yoxsa Bayxanlının torpağı 45 nə çatıyır, 1.45 nə. Mənki 70 nə çatıyır, 70 nə verdi. Bəli.
Ümumiyyətlə, elə sizin kəndinizə gəlmişkən, bu sosial problemləri soruşum kəndinizdə. Yeni məktəblər sizdə yəni mövcuddur. Mövcuddur. Məktəbimiz yaxşıdır. Yəni işıqlar necə? İşığımız təzələnib, Wi-Fi-miz var, yolumuz var. Bunların hamısı gözəldir. Gözəl bu dövlətimiz. Mavi yanacaq. Yanacaq da deyəndə, yanacaq deyəndə vallah yanacağı da gedib alırıq özümüz. Yox, mavi yanacağımız yoxdur. Amma qaldı keçdi. Bir dənə bu qaz məsələsi də mavi yanacağı da. İndi onu da demişik. Onu da deyiblər müraciət edin. İndi görək gələn 25-ə söz veriblər. 25-ci ilə bəli, söz veriblər ki, İnşallah. İndi Allah qoysa onu da eləyər cənab prezidentimiz, Allah can sağlığı versin. İnşallah, bəli. Mənə bir məsələ maraqlıdır, madəm məsələsində bu bir belə əhalinin çıxarışı yoxdur, çıxarışı hardan aldı? O mənə maraqlı olur. Necə veriblər çıxarışı var? Belə, mənə də çox maraqlı gəlir ki, necə olur, sıravi bir kənd sakini o sənədi ala bilmirsə, qarşı tərəf hardan onu alır? Əgər bu insanların bu problemi vardısa, niyə insanlar içində, bu vətəndaşlar içində bu fərqlənmə vardı? Birində sənət vardı, biri ala bilmir. Belə əziz dostlar, yəni mütləq bəyənin paylaşın. Yenə də bu iddialarla bağlı qarşı tərəfində mövqeyi işıqlandırmağa hazır ol. Sağ olun, sağ olun.